Salam əziz tələbələr, hər vaxtınız xeyirli olsun. Mən Əli Ələkbərzadə. Artıq bugündən informatika fənni üzrə ödənişli dərslərimizə start veririk və bugün sizlərə informatikanın birinci mövzusu olan sayı sistemlərini indi mən sizlərə izah edəcəm. Bu mövzu çox vacib mövzulardan biridir. Hər il qəbula bu mövzudan 2 və yaxud 1 sual düşür ki, qəbula. Bu sualları yaxşı bilməlisiniz ki, qəbulda balınıza bir neçə bal da əlavə eləyə biləsiniz. Çox vaxtınızı almaq istəmirəm. Keçək dərsin izahına. Əvvəl onu qeyd edeyim ki, sizə burada izah olunan bütün məlumatların hamısını bircə-bircə bir dəftərə və yaxud bir kağıza qeyd edin, sonra onu əzbərləyin ki, yəni bunlar sizlər üçün çox vacib məlumatlardır. Unutmuruq, bunların hamısını bir-bir qeyd edirik. Yaxşı, başlayaq dərsimizdən. Dərsimiz sayı sistemləridir. Çox adam əslində sayı sistemlərini çətin bir dərs kimi düşünsə də, əslində amma öz daxilində çox rahat mövzulardan biri hesab olunur. Gəlin başlayaq. Lövhəyə yazıram sayı sistemləri və izaha da elə buradan başlayırıq. Sayı sistemləri özü bir ifadə, bir anlayış olsa da, amma bu adın daxilində elə bu dərsin qaydası gizlənir. Deməli, nədir burada məsələ? Tutaq ki, biz deyirik ki, 793. Baxın, bu ümumi nədir? Ədəddir. Düzdür. Bu ümumi ədəddir. Bu ədəd 7 rəqəmindən, 9 rəqəmindən və 3 rəqəmindən təşkil olunub. Deməli, nə oldu? Bu ümumi bütöv bir ədəddir və bu ədəd 7, 9, 3 rəqəmlərlə təşkil olunub. Deməli, nə oldu? Ədədlərin rəqəmlərlə ifadə olunmasına sayı sistemləri deyilir. Təzədən deyirəm, bu bütöv ədədin rəqəmlərlə ifadə olunmasına sayı sistemi deyildi. Deməli, nə olur? Sayı sistemləri, ədədlərin rəqəmlərlə ifadə olunmasıdır. Sayı sistemləri özü iki yerə bölünür. İndi onu mən lövhədən qeyd edirəm. Yazıram buradan sayı sistemlərinin iki yerə bölünməsini. Birincisi və ikincisi. Birincisi, mövqesiz sayı sistemi. Mövqesiz sayı sistemi. İkincisi, mövqeli sayı sistemləri. Bəs yaxşı, bu nə deməkdir? Yaddan çıxarmayın ki, mövqesiz sayı sistemlərinə Rum və yaxud Roma rəqəmlərə aiddir. Deməli, nə oldu? Mövqesiz sayı sistemlərinə Rum və yaxud Roma rəqəmlərə aiddir. Məsələn, biz hansılar tanıyırıq? Belə bir rəqəm vardı, 1 ifadə edirdi. Belə hərf vardı, 5 ifadə edirdi. X 10 ifadə edirdi. Yazdı, yəqin bilirsiniz bunları. L 50 ifadə edir. C 100 ifadə edir. D 500 ifadə edir. M 1000 ifadə edir və s. Deməli, nə oldu? Baxın, bunlar Rum və yaxud Roma rəqəmləridir. Bunlar mövqesiz sayı sistemləridir. İndi yaxşı, bunlara niyə mövqesiz sayı sistemi deyirlər? Gəlin o hissəni mənə sizə izah edeyim. Tutaq ki, biz yazırıq belə bir ədəd. Məsələn, x, 1. Belə bir şey. Baxın, bu 11 deməkdir. Biz hardan bildik? Baxın, bu x-in qiyməti 10-dur. Bu isə özü 1-dir. Kiçik olan böyüyün sağındadır. Toplanmalıdır onda bu. Bunun qiyməti olur 11. Təzəndirəm. Kiçik olan hissə böyüyün sağ tərəfindədirsə, bunlar toplanmalıdır. Bunun cəmindən alınır 11. Bəs yaxşı. Bəs yaxşı. Mən bura yazsaydım belə bir ifadə. Bəs onda bu nə olardı? Təbii ki, bu 9-dur. Bəs bunu hardan bildik? Çünki x-in qiyməti bayaq dediyimiz kimi 10-dur. Bu elə özü də 1-dir. Kiçik olan böyüyün sol tərəfində olduğundan 10-dan 1 çıxılır, cavab olur 9. Uzun sözün qısası, buradan qeyd edirəm bu hissəni. Biz dedik ki, bu ifadənin qiyməti 11-dir, bu ifadənin qiyməti 9-dur. Bəs yaxşı, niyə bunlara mövqesiz sayı sistemləri deyirlər? Çox maraqlı bir səbəbi var. Baxırıq ki, bu ifadənin qiyməti 11-dir, bu ifadənin qiyməti 9-dur. Amma hər ikisində bu x-in qiyməti 10-dur, dəyişmir. Baxın, burada da bu x-in qiyməti 10-dur, burada da bu x-in qiyməti 10-dur. Yəni ki, x solda da gəlsə, sağda da gəlsə, x-in qiyməti 10-dur. Deməli, nə oldu? Mövqesindən asılı ifadənin mənası dəyişmir. Buradan belə bir qayda çıxır ki, mövqesi sayı sistemlərində ifadənin qiyməti, yəni cavabı, ədədin mövqeyindən asılı deyil. Deməli, bunlar olur mövqesiz sayı sistemləri. Gəlin, bununla bağlı sizə bir dənə nümunə göstərim. Tutaq ki, biz deyirik ki, məsələn yazıram bunu.
Məsələn, tutaq ki, D, L. Baxın, bu D bizdə bayaq dedik ki, 500 ifadə edir, L isə 50-ni ifadə edir. Onda kiçik olan böyüğün sağ tərəfindədirsə, bunlar toplanmalıdır. Bu ifadənin qiyməti olmalıdır 550. Amma mən buradan əgər yazsaydım, tutaq ki, L, D, bunu buradan silim, yazdım bura L, D. Təbii ki, L 50-dir, D 500-dür. Kiçik olan böyüğün sol tərəfindəsə çıxmaq lazımdır. Alınır 450. Amma hər bir halda yenə də D-nin qiyməti 500-dür. Baxın, sağdadır, D-nin qiyməti 500-dür, soldadır. Yenə mənası dəyişmədi. Onun üçün deyirlər ki, Rum və yaxud Roma rəqəmləri mövqesiz say sistemlərinə aiddir. Bir də var mövqeli say sistemləri. O isə mövqesinin əksidir. Deməli, nə olmalıdır burada? Əgər ki, bu tipli suallarda bizə sual verirsiniz ki, mövqeli say sisteminin qaydası nədir? O dəqiq deyirsiniz ki, əgər ədədin ifadənin mənası ədəddəki yerindən asılı olaraq dəyişirsə, bu artıq mövqeli say sistemidir. Məsələn, bunları hamısını buradan silirəm. Elə, yarın başlı kimi bura yazıram, mövqeli say sistemləri. Yazıram buradan, mövqeli say sistemləri. Aha. Bunlara, məsələn, nümunə gətirirəm buradan. Bayaqçı olsun özü 973. Belə bir ədəd. Yazıram buradan 793. Bayaqçı da ki, 379. Məsələn, lap buradan yazıram 739. Lap maraqlı olsun. Belə olsun. Aha. Bizim bu ifadəmiz 973-dür. Amma baxın, bu 3-dür. Bu 70-dir, bu 900-dür. Biz demişdik ki, burada mərtəbələr var. Təşrih mərtəbəsi, onluq mərtəbəsi və yüzlük mərtəbəsi. Təbii ki, bu ifadənin cəmi 900 plus 70 plus 3 olur. Bunu məncə artıq hamı bilir. Bu hissəyə baxsaq, bu ifadənin qiyməti 700 plus 30 plus 9 olur. Bu ifadənin qiyməti isə 300, üstə gəl 70, üstə gəl 9 oldu. İndi diqqətlə baxırıq bu hissəyə. Bizim bu ifadəmizdə fikir verin. Baxın, bu buradakı 3-dür. Bu 3. 3-ü bildirir. Ortadakı 3 30-u bildirir. Əvvəldəki 3 300-ü bildirir. Düzdür. Deməli, nə oldu? Mövqeyindən asılı ədədin mənası dəyişdi. Əgər ki, o soldadsa, biraz daha böyük ədəd olur. Məsələn, ortada biraz daha kiçik, axırda təşrih mərtəbəsindədir, tək özü olmalıdır. Deməli, nədir məsələ burada? Əgər ədəd mövqədən asılı mənası dəyişirsə, bu mövqəli say sistemidir. Əgər mövqədən asılı məna dəyişmirsə, bu mövqəsiz say sistemidir. Bununla bağlı çox sual tipi sizlərə düşmədiyindən bu hissəni çox uzatmıram. Keçirəm dərsin ən vacib hissələrinə, başlayaq. Mövqəli say sistemləri özü. Ümumiyyətcə, mövqesiz say sistemləri qəbul edə düşmür. Onu boş verin, birbaşa baxırıq mövqeli say sistemlərinə. Bunların bir çox, belə etsək, növləri var, amma sizin qəbul proqramına uyğun bir neçə mövqeli say sistemləri var ki, indi onları mən sizə eləyəcəm. Gəlin, başlayaq mövqeli say sistemlərinin növlərindən. Yazıram bura, ikilik say sistemi, səkkizlik say sistemi, onluq say sistemi və 16-lıq say sistemi. Baxın, bunlar mövqeli say sistemlərinə aiddir və qəbulda sizə düşən bu say sistemlərdir. Yaddan çıxarmayın. İkilik say sistemi, səkkizlik say sistemi, onluq və 16-lıq say sistemi. Burada sizə belə bir sual düşə bilər ki, ən vacib say sistemi hansıdır? Deyirik ki, onluq say sistemi. Yəni, onluq say sistemi ən əsas say sistemidir. Sizə belə bir sual düşə bilər ki, kompüterdə daha çox hansı say sistemindən istifadə olunur? Deyəcəksiniz ki, ikili say sistemindən. Deməli, nə oldu? Ən əsas say sistemi onluq say sistemidir. Amma kompüterdə ən əsas ikilik say sistemindən istifadə olunur. Yəni, bunlar yaddan çıxarılmalı deyil. İndi bu hissəni bildiksə, gəlin bax görək hansı say sistemlərində hansı məlumatlar var və hansı məlumatları biz öyrənməliyik. İkilik say sistemi. Yaddan çıxarmayın ki, ikilik say sistemində olan ədədlər sıfırdan başlayır və birdə bitir. Yəni, ikilik say sistemində maksimum sıfırdan bir ola bilər. İkilik say sistemində tərtib olan ədədlər sıfırlardan və birlərdən təşkil olunur.
Biz bunu hardan bildik? Çünki baxın, ikili sayı sistemi sıfırdan başlayır ədədlər və ən böyük rəqəmi 1-dir. Yəni özündən, adından 1 var kiçik olmalıdır. Bunu yaddan çıxarmırsınız. Sonra 8-li sayı sistemi təbii ki içərisindəki ədədlər, yəni rəqəmlər sıfırdan başlayır. 1, 2, 3, 4, 5, 6 və 7. Burada dayanır. Yenə də özündən 1 var kiçik olmalıdır. 8-li sayı sistemində olan ədədlər sıfırdan 7-yə qədərdir. Bunu yaddan çıxarmırsınız. Onluq sayı sistemində gəlib çıxdım. Barıq onluq sayı sistemində. Burada isə içərisindəki rəqəmlər 0-dır, 1-dir, 2-dir, 3-dür, 4-dür, 5-dir, 6-dır, 7-dir, 8-dir və 9-dur. Artıq 10 yoxdur. Dediyim kimi, öz adından 1 var kiçik olmalıdır. 16-lığı deməmişdən əvvəl, gəlin bu hissənin nə olduğunu əvvəlcə mən sizə izah edeyim. Sonra qayıdaq təzədən 16-lıq sayı sistemində. Bizə belə bir sual verib. 3 tane variantdır A, B, C variantları. Deyir ki, hansı variant ikili sayı sistemində doğrudur? Yazıram A bəndini 1, 0, 0, 1, 2 ikili sayı sistemində. 1, 0, 1, 0, 1, 0, 1, 0 ikili sayı sistemində. 1, 1, 1, 1, 2, 1, 3, 2, 1, 4 ikili sayı sistemində. Məsələn, deyir ki, bu 3 dənə variantdan hansı ikili sayı sistemində doğrudur? Təbii ki, B bəndi. Haradan bildim? Çünki içərisində yalnız ikili sayı sisteminin rəqəmləri ola bilər. 0-dan 1. Baxın, C bəndində 2 var, 3 var, 4 var. Onun üçün C bəndi səhvdir. A bəndində 2 var. İkili sayı sistemində 2 olmaz, qadağandır. Ona görə sualın cavabı B bəndi olur. Bunu yaddan çıxarmırıq. Yaxşı, bunu bildik. Gəldim 8-li sayı sisteminə. Bizə sual verir ki, bu 3 dənə variantdan hansı 8-li sayı sistemində doğrudur? Baxıram variantlara. Bayaq ki, 379 8-li sayı sistemində, 218 8-li sayı sistemində, 426 8-li sayı sistemində. Təbii ki, burada baxırıq ki, 9, 8-li sayı sisteminin rəqəmlərindən biri deyil. Onun üçün A bəndi səhvdir. B bəndinə baxsaq, 2 ilə 1 doğrudur. Amma 8, 8-li sayı sistemində olmaz. Baxın, bu da səhvdir. Amma C bəndinə baxırıq, 4, 2 və 6. Hamısı 8-li sayı sisteminin rəqəmləridir. Bu təbii ki, doğrudur. Deməli, nə oldu? Bu oldu bizdə 8-li sayı sisteminin yazılışı. Yaxşı, gəldik 10-luq sayı sisteminə. Tutaq ki, bu 3 dənə variantdan hansı 10-luqda doğrudur? Yazıram A bəndi. 2, 6, 3, 7, 5 10-luq sayı sistemində. 4, 0, 0, B, 2 10-luq sayı sistemində. Və A, 3, F, 2 10-luqda. Baxırıq ki, 10-luq sayı sistemində 0-dan 9-a qədər rəqəm var. Heç bir hərif falan yoxdur. Onun üçün hərif olan A ilə F-i sildim. B var burada. Sildim. Amma baxıram, 2, 6, 3, 7, 5. Hamısı 10-luq sayı sisteminin rəqəmləridir. Deməli, onda baxırıq ki, A bəndi 10-luq sayı sistemində doğrudur. Yəni, bunu yaddan çıxarmırsınız. Yaxşı. Bu hissəni də bildiksə, gəlirəm indi. 16-lıq sayı sistemimizə. Bütün bunları bildiksə, indi görək bəs yaxşı 16-lıq sayı sistemində neçə ədəd və hansı rəqəmlər var. Gəlin bu hissəni yazaq. Baxırıq ki, 16-lıq sayı sistemində rəqəmlər normal qayda 0-dan başlamalıdır. Buradan yazıram. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. İndi 10 yazmırıq. 10 əvəzində yazırıq buradan A hərfini. 11 əvəzində yazırıq B hərfini, 12 əvəzində C hərfini, 13 əvəzində D, 14 əvəzində Y və 15 əvəzində F-i yazırıq. Baxın, bunlar da oldu 16-lıq sayı sisteminin rəqəmləri. 0-dan başlayır, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 yazılır, 10 əvəzində A, 11 əvəzində B, 12 əvəzində S, 13 əvəzində D, 14 əvəzində Y və 15 əvəzində F yazılır. Bu hissəni yaddan çıxarmırsınız. İndi yaxşı. Bununla bağlı bizə belə bir sual verilir ki, ikili sayı sistemində neçə rəqəm var?
deyirsiniz, iki rəqəm var. Hansılardır? 0-dan 1. Yəni, öz adı qədər rəqəm var. İkilik sayı sistemində 2 rəqəm var. 8-li sayı sistemində neçə rəqəm var? Deyirsiniz ki, elə 8 rəqəm var. Baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8 rəqəm. 10-luq sayı sistemində 10 rəqəm var. Baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və 10. Son olaraq, 16-lıq sayı sistemində neçə rəqəm var? Çox adam deyir ki, müəllim, 10 dənə rəqəmdir, 6 dənə hərif. Xeyir olmaz, səhvdir. Bəs nə olmalıdır burada? Elə 16 ədəd rəqəm var. Deyəcəyiz ki, ay müəllim, axı bunlar hərifdir. Xeyir, onlar elə rəqəm sayılır. Baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15 və 16-cı rəqəm. 10 əvəzinə A deyirik, 11 əvəzinə B deyirik, 12 əvəzinə C, 13 əvəzinə D, 14 əvəzinə Y və 15 əvəzinə F deyilir. Bunlar yaddan çıxarılmalı deyil. Bu hissəni bildiksə, bayaq mən sizə demişdim. Ən əsas sayı sistemi 10-luq sayı sistemidir, amma kompüterdə daha çox ikilik sayı sistemi istifadə olunur. İndi, bayaq ki, sual tipləri ki, vardı, hansı doğrudur, gəlin o ifadəni mən sizə göstərim. Yenə 3 dənə variant verilib, A, B, C variantları. Deyir ki, hansı ifadə 16-lıq sayı sistemində doğrudur. Buradan yazıram. B, F, 16-lıq sayı sistemində, M, O, B, 16-lıq sayı sistemində və C, D, Z, 16-lıq sayı sistemində. Deyir ki, hansı doğrudur 16-lıqda, baxıram. M hərfi 16-lıqda yoxdur, səhvdir. Z hərfi 16-lıqda yoxdur, səhvdir. Amma B ilə F 16-lıqda var, deməli A bəndə doğrudur. Bu sualla bağlı başqa bir sual göstərim sizə. Deyir ki, hansı 16-lıq sayı sistemində doğru deyil. Baxıram 3 dənə variantı yenə. A, B və C variantları. B, 2, D, 6. 16-lıqda. 3, D, D, 2. 16-lıqda. D, F, 0, 3, T, 16-lıqda. İndi baxıram ki, B, 2, D, 6 hamısı 16-lıq sayı sistemində var. Deməli, bu doğrudur. 3, D, D, 2 hamısı 16-lıq sayı sistemində var. Bu da doğrudur. D, F, 0, 3 var. Amma T hərfi 16-lıq sayı sistemində yoxdur. Deməli, burada C bəndi səhv variant idi. Yəni, bunu yaddan çıxarmırsınız. Tamam, bu hissəni bildiksə, bir az üstündən keçək. Növbəli sayı sistemlərinin əsas 2-lik, 8-lik, 10-luq və 16-lıq sayı sistemlərə aid idi. Və bu rəqəmlər hamısı bu sayı sistemlərinin ən əsas baza rəqəmlərdir. 0-dan 1 2-lik sayı sisteminin baza ədədləridir. 0-dan 7-yə qədər 8-lik sayı sisteminin baza ədədləridir. 0-dan 9-a qədər 10-luq sayı sistemində olan baza ədədlərdir və 0-dan belə desək göstərilən F-ə qədər 16-lıq sayı sisteminin baza rəqəmləridir. Bunlar yaddan çıxarmırıq. Yaxşı, bu hissəni bildiksə, bu hissəni buradan silirəm. Və keçirik artıq dərsin ikinci hissəsi olan çevrilmə olan hissəsindən. Yazıram buradan say sistemlərinin çevrilməsi. Baxın, say sistemlərinin çevrilməsi. Aha, biz bayaq dedik, ən vacib say sistemi 10-luq say sistemidir. Yazıram buradan mərkəzə 10-luq say sistemi və digər say sistemlərindən gəlirəm 10-luq say sisteminə. Yazıram buradan 2-lik say sistemi, 8-lik say sistemi, 16-lıq say sistemi və digər say sistemləri. Deməli, nə oldu? Bunu bu qaydada yazdım. Mərkəzdə 10-luq say sistemini yazdım və digər say sistemlərindən keçirdim 10-luq say sisteminə. Yaddan çıxarmayın və dəftərinizi qeyd edin. Digər say sistemlərindən, yəni 2-likdən, 8-likdən, 16-lıq say sistemindən, 10-luq say sisteminə gəldikdə vurma qaydasından istifadə olunur. Deməli, nə oldu? Digər say sistemlərindən 10-luq say sisteminə keçid eləyərkən vurma qaydasından istifadə olunur. Amma əksinə 10-luq say sistemindən
İntiqadla baxın bu hissəyə, ikilik sayı sisteminə, səkkizlik sayı sisteminə, onartılıq sayı sisteminə, yəni digər sayı sistemlərinə keçid eləyəndə isə bölmə qaydasından istifadə olunur. Deməli nə oldu? Əgər ki onluqdan gedirsə digər sayı sistemlərinə, buna deyirlər bölmə qaydası. Yəni bunlar çox vacib qaydalardır. Bunları yaddan çıxarmaq lazım deyil. Digər sayı sistemlərinə gəlirsə onluğa vurma qaydası, əksinə bölmə qaydası. İndi gəlin bunlar bir-bir sizə nə olduğunu izah edeyim. Gəlin başlayaq. Hər şeyi buradan silirəm. Yazıram yarım başlıq kimi ikilik sayı sistemindən onluq sayı sistemini keçid. Baxın, ikilikdən gəlir onluq sayı sisteminə. Görək onda bu vəziyyətdə nə olmalıdır? Diqqətlə baxın bu hissəyə. Tutaq ki, ikilik sayı sistemində yazılıb belə bir ədəd. 1, 0, 0, 1, 0. İkilik sayı sistemində. Bizə deyir ki, bunu çevirin onluq sayı sisteminə. Nə etmək lazımdır? O deyək bilirik ki, bu vurma üsuludur və vurma üsulunda çox vacib məqamlar var. Gəlin başlayaq. Bunun daha rahat həlli yolları da var. Amma əvvəlcə mən sizə əsas həlli yolunu öyrədim. O rahat həlli yollarını dərsin gedişatında yenidən mən sizə onu izah edəcəm. Başlayaq. Bizə belə bir sual tipi veriləndə nə etmək lazımdır? O deyək bilirik vurma qaydasıdır və başlayırıq. Ədədin axırından əvvəlinə doğru üzərini 0, 1, 2, 3, 4 yazırıq. Deməli nə oldu? Axırdan başlayıb əvvələ doğru 0-dan başlayaraq üzərini tərsinə rəqəmləyirik. Üzərini yazdım 0, 1, 2, 3, 4. Və nə edirik? Baxırıq burada ki, burada məndə 1 var. 1 vurulsun. Bu 2-nin üzərində 4. Yazıram buradan. Baxın, 1 vurulsun. Əsasın üzərində qüvvət. Yəni, 1 vurulsun. 2 üzərində 4. Üstə gəl. 0 gəlir, düzdür. 0 vurulsun. Yenə əsas 2, qüvvətində 3. Üstə gəl. 0 gəlir. 0 vurulsun. Yenə 2 üstündə 2. Baxın, 1 gəlir. 1 vurulsun. 2 üstündə 1. Və yenə 0-dır burada. 0 vurulsun. 2-nin üzərində 0. Bu qədər sadə. Deməli nə oldu? Bizim bu tipli suallarımızı həll edərkən yazırıq 1 vurulsun 2 üzərində 4, üstə gəl 0 vurulsun 2 üzərində 3, üstə gəl 0 vurulsun 2 üstündə 2, 1 vurulsun 2 üstündə 1 və 0 vurulsun 2 üstündə 0. Bunu yaddan çıxarmırsınız və bunu həll edirik. Biz bilirik ki 2 üstü 4 16-dır. Ümumiyyətcə 2-nin qüvvətlərini əzbər bilməlisiniz. Yaddan çıxarmayın. 2-nin qüvvətlərini yaxşı bilməlisiniz ki, bu sual tiplərini rahat işləyə biləsiniz. İndi yaxşı, biz bilirik ki, 2 üstü 4, 16-dır. 1-ə vurduq, oldu 16. 2 üstü 3, 8-dir. Vurduq 0-a, elə oldu 0-ın özü. 2 üstü 2, 4-dür. Vurduq 0-a, elə oldu 0-ın özü. 2 üstü 1, 2 verir bizə. 1-ə vurduq, oldu 2. Və 2 üstü 0, 1-dir. Vurduq 0-a, oldu 0. İndi baxırıq ki, 16 ilə 2-nin cəmindən alınır 18. Deməli, nə oldu? Bu 18 oldu. Bu ifadənin onluq sayı sistemindəki qiyməti. Deməli, nə dedik? Biz dedik ki, 1, 0, 0, 1, 0 ikili sayı sistemində çevirəndə onluğa alındı 18. Bunu yaddan çıxarmırsınız. İndi baxın, onu buradan qeyd eləyəcəm. Çünki o bizə bir azdan lazım olacaq. Buradan yazıram indi mən o ifadəni. Bunları buradan silir və buradan yazıram bu ifadəni mən. 1, 0, 0, 1, 0 bu ikilik sayı sistemindədir. Bunu çevirdik. Onluğa oldu 18. Bu dursun kənarda. O bir azdan bizə lazım olacaq. Gəlin ikiliklə bağlı bir dənə də nümunə işləyək. Bunları buradan silirəm. Yazıram buradan başqa bir nümunə. Məsələn. 1, 1, 0, 1, 1. İkilik sayı sistemində. Hətta gəlin burada bir dənə də bir olsun. Bu gəlin çevirək onluq sayı sisteminə. Bayaq dediyimiz qaydada həll olunmalıdır bu da. Yenə axırdan əvvələ doğru 0-dan başlayıb üzəri rəqəmləyirik. 0, 1, 2, 3, 4, 5. Və eyni qaydada
vurmanı icra edirik. Gəlin yazaq. 1 vurulsun 2 üstü 5. Buradan yazıram. Üstə gəl. 1 vurulsun 2 üstü 4. Üstə gəl. 1 vur 2 üstü 3. Üstə gəl. 0 vur 2 üstü 2. Üstə gəl. 1 vur 2 üstü 1. Onu da buradan yazın. 1 vuraq 2 üstü 1 və 1 vuraq 2 üstü 0. İndi biz bilirik ki, 2 üstü 5 32-dir. Vuranda 1 ilə 32 özə alınır. 2 üstü 4 16-dır. Vurduq 1-ə oldu 16. 2 üstü 3 8-dir. Vurduq 1-ə oldu 8. 2 üstü 2 4-dür. Vurduq 0-a elə oldu 0-ın özü. 2 üstü 1 2-dir. Vurduq 1-ə oldu 2. 2 üstü 0 1-dir. Vurduq 1-ə oldu 1. İndi yaxşı. Gəlin bu hissənin cəmini tapaq. Baxıram ki, 32 16 48 8 gəldim oldu 56. 2 ilə 1-in cəmi də oldu 59. Deməli nə oldu? Bizim bu ifadəmizin qiyməti bütöv oldu 59. Yəni ki bu ədədə çevirəndə biz belə etsək 2-dən 10-luğa cavab 59 alınmış olacaq. Bu hissə bizə aydın olsa, bunu çox uzatmaq istəmirəm. Keçmək istəyirəm növbəti çevrilməyə. Yəni 8-li say sistemindən 10-luq say sisteminə keçdik. Yazıram buradan indi 8-li say sistemindən gedirik 10-luq say sisteminə. Tutaq ki 8-li say sistemində bizə belə bir ədəd verilib. Məsələn 21 tutaq ki 8-li say sistemində. Deyir ki bunu çevirin 10-luq say sisteminə. Yaddan çıxarmayın. Digər say sistemlərindən gəlirsə 10-luq say sisteminə metod eynidir, hər şey eynidir. Yenə də sonla əvvələ doğru üstü rəqəm bilirik. Üstə yazdım 0-dan 1-i bu qaydada. Və bunu həll edirəm. Yenə də bu 2 vurulsun əsas üzərində qüvvət, yəni 8 üstü 1. Bayaq 2-nin qüvvətlərini yazırdıq. İndi isə 8-in qüvvətlərini yazıb bunu həll edirik. Baxın, 2 vur 8 üstü 1, yenə üstə gəl. 1-i vurulsun 8 üstü 0. Buradan bunu da yazdım. İndi bizdə bizim bu ifadəmizdə biz bilirik ki 8 üstü 1 təbii ki 8-dir. Vurdum 2-yə oldu 16 və 8 üstü 0 bizim ifadəmizdə bizdə 1-i bildirir. Vurduq 1-ə oldu 1. Bu cəmdən oldu 17. Deməli nədir məsələ burada? Bizim bu ifadəmizdə 2 vur 8 üstü 1 bizə 16-nı verir. 1 vur 8 üstü 0 bizə 1-i verir. Cəmdən alındı 17. Deməli nə oldu? Biz bu ifadəni bu qaydada həll eləyə bilərdik. Gənə bununla bağlı sizə bir dənə nümunə göstərim. Tutaq ki, mən buradan yazmaq istəyirəm. Məsələn, 134. 8-li say sistemində. Bunu gəlin çevirək 10-luq say sisteminə. Eyni qaydada həll olan sual tiplərindəndir. Diqqətlə fikir veririk bura. Baxırıq ki, üstün yazsaq 0, 1 və 2. Deməli, nə olmalıdır burada? Yenə 1 vurulsun 8 üstü 2. Buradan bu ifadəni yazıram. Üstə gəl 3 vur 8 üstü 1. Buradan bunu da yazıram. Və 4 vur 8 üstü 0. Buradan bunu da yazıram. İndi baxıram ki, 8-in kvadratı bizdə 64-dür. Vurduq 1-ə elə oldu 64-ün özü. 8 üstü 1 bizdə 8-i bildirir. Vurduq 3-ə oldu 24. 8 üstü 0 bizdə 1-dir. Vurduq 4-ə oldu 4. Təbii ki, buranın cəmindən alınır bizdə 92. Deməli nə olmalıdır? Bu cəm bizdə 92-dirsə, onda bizdə verilən baxın bu ifadənin qiyməti elə olmalıdır. 10-luqda 92. Bunu da mən yuxarıda qeyd edirəm. Çünki bir azdan bu ifadə bizə lazım olacaq. Deməli, çevirəndə 10-luğa alınır 92-nin özü. Bu da öz növbəsində dursun bir kənarda. Yaxşı. Bu ifadəni də buradan sildim və keçirəm növbəti belə etsə izahımıza. İndi isə 16-lıq say sistemindən keçid eləyəcəm. Belə etsə 10-luq say sistemindən. Yazıram 16-lıqdan keçirik 10-luq say sisteminə. Deməli belə, əgər bu tip sual olsa, yenə də eyni qaydada vurma tətbiq olunur. Məsələn, tutaq ki, buradan yazıram. 1, 0, 3, 16-lıq say sisteminə
getmək istəyirəm onluq say sisteminə. Belə bir ifadədir. Yenə də eyni qaydada həll olan sual tiplərindəndir. Baxın, yenə üstünə 0-ı, 1-i və 2-ni yazıram və eyni qaydada bunu həll edirəm. Yazıram, 1 vurulsun, əsas üstündə qüvvət, yəni 16 üzərində 2. Bəs 2-lidə dedik ki, 2-nin qüvvəti yazılır. 8-li say sistemində 8-in qüvvəti yazılırsa, 16-lıq say sistemində 16-nın qüvvəti yazılır. Üstə gəl, 0 vurulsun, 16 üstü 1 və 3 vurulsun, 16 üstündə 0. Əla. Bu vəziyyətdə biz bilirik ki, 16-nın kvadratı 256-dır. 1-ə vurduq, o da oldu 256-nın özü. 16 üstü 1, 16-dır. Vurduq 0-a, elə oldu 0-ın özü. 16 üstü 0, 1-dir. Vurduq 3-ə, elə oldu 3-ün özü. Təbii ki, buranın cəmindən alınır 259. Deməli, nə oldu? 103, 16-lıq say sistemində çevrəndə 10-luğa alınır 259, 10-luq say sistemində bu qədər sayda. Amma gəlin bununla bağlı bir az da nümunə işləyək. Çünki burada bayaq ki, o ki A, B, C, D, Y, F rəqəmlər ki vardı, onlarla bağlı bir-iki nümunə işləyək ki, sizə tam aydın olsun. Tutaq ki, yazıram buradan 1, A, 4. 16-lıq say sistemində keçmək istəyirəm 10-luq say sisteminə. Bizdə bu vəziyyətdə yenə də eyni qaydada həll olur. O dəqiqəsi bunu görən kimi üstünü tərsinə rəqəmləyirsiniz. Və yazırıq. 1 vurulsun 16 üstü 2. Üstə gəl. İndi bizdə bu A ki verilib. Biz bayaq dedik, A neçəyə bərabər idi? Demişdik ki, A 10-dur. Ona artıq burada aşağıda A yox, 10 yazırıq. 10 vurulsun 16 üstündə 1. Plus 4 vurulsun 16 üstündə 0. Deməli, nə oldu? Biz ifadəmizi bu qayda yaza bilərdik. Yəni ki, 1 vurulsun 16 üstü 2. Üstə gəl, 10 vurulsun 16 üstündə 1 və 4 vur 16 üstü 0. Bu qədər sadə. Və yenə edirəm, bu 10-u A-nın əvəzinə yazdıq, yaddan çıxarmırsınız. 16-nın kvadratı 256-dır. 1-ə vurduq, elə 256-nın özü oldu. 16 üstü 1, 16-dır. Vurduq 10-a, elə oldu 160-ın özü. Və üstə gəl, 4 vur 16 üstü 0. 16 üstü 0 bizdə 1-dir. Vurduq 4-ə, oldu elə. Belə etsək, 4-ün özü. İndi buranın cəmindən alınır 260, plus da 160, yəqin ki, bizdə 420 alınır. Deməli, nə oldu? Bu ifadənin cəmindən bizdə ümumi alındı 420. Yəni ki, bizim bu tipli suallarımızda, bu tipli ifadələrimizdə 1A4-ü biz çevirdik, deməli, 10-luq say sisteminə. 1 vur 16-nın kvadratı alındı 256, A bıraq 16 üstü 1 alındı 160 və 4 vur 16 üstü 0-dan alındı 4. Təbii ki, buranın cəmindən alınır bizdə 416, üstə 4 gəldim, alındı 420. Yəni, bu qayda bunları həll etmək mümkündür, bunları yaddan çıxarmaq lazım deyil. Bu da olsun belə. Yaxşı, indi bizdə əgər ki, bu ifadə bu qayda alındısa, onda gəlin biz burada bu verilən ifadəni, yəni bu yazılan hissəni, onu da yuxarıdan qeyd edirəm, onu da yazıram, baxın mən bu hissədən, yəni 1A 4 16-lıq say sistemində buradan keçməli 10-luq say sisteminə biz də alındı bu ifadənin cəmindən 420. Bu da olsun bizdə belə dursun kənarda, yəni bu hissə birazdan bizə lazım olacaq, yaxşı. Bu da dursun belə. İndi bu hissəni bildiksə, bunların hamısını buradan silirəm və keçirəm artıq bəyaxçının əksi olan ifadəyə. Yəni ki, bəyaxçının əksi nə deməkdir? Bəyaxçı sual tipləri ki, var idi bizdə, bax, onların tamamilə əksi olan ifadələr. Yəni, onluqdan digər say sistemlərinə keçid qaydasından. Məsələn, tutaq ki, buradan o ifadəni yazıram. Məsələn, onluq say sistemindən keçmək istəyirəm ikilik say sisteminə. İndi gəlin buradan baxaq. Məsələn, onluqda verilib belə bir ifadə. Tutaq ki, elə olsun 18-in özü.
Yazıram buradan 18 onluq sayı sistemindədir. Gəlin keçək buradan ikilik sayı sistemində. Yaddan çıxarmayın. Onluq sayı sistemindən gedəndə digər sayı sistemlərinə avtomatik olaraq bayaq dediyimiz kimi bölmə tətbiq olunmalıdır. Yəni 18 özü, baxın burada verilən bu 2-yə bölünməlidir. Gəlin bölək. 18-i 2-yə bölürəm. 9 dəfə düşür. 9 vur 2, 18. Qalıqda qaldı 0. Bu 0 qalsın yaddaşda. Baxın bu 9 2-dən böyükdürmü? Bəli böyükdür. Yenə bölünür də. Yenə 9-u 2-yə bölürük. 4 dəfə düşdü. 4 vur 2 eləyir 8. Çıxanda qalıqda alınır 1. Bu da qalsın yaddaşda. Bu 4 2-dən yenə böyükdür. 4-ü bölürəm 2-yə. Alınır təbii ki 2. 2 vur 2 4-dür. Çıxanda alınır 0. 0 da qalsın yaddaşda. Baxın bu 2 özü yenə 2-yə bölünür axı. Onu həmən 2-ni yenə 2-yə bölürəm. Alınır bizdə bir dəfə düşür. 1 vur 2-dən 2. Qalıqda qaldı 0. Baxın, artıq bu bir özü 2-yə bölünmədiyindən elə burada saxlayıram. Və alınan ifadənin qiymətlərini tərs yazıram. Baxın, 1, 0, 0, 1, 0. Tərsində buradan yazıram. 1, 0, 0, 1, 0. Baxın, 1, 0, 0, 1, 0. Bayaq ki, o ifadə ki, var da çevirmişdik ikilikdən onluğa. İndi əksinə onluqdan keçdi ikiliyə, gördük ki, elə eyni ifadə alınmış olur. Deməli, hər şey qaydasındadır, hər şey tamamilə doğrudur. Bunu yaddan çıxarmırsınız ki, bu tipli ifadələrdə, bu tipli misallarda onluqdan gedəndə hər hansısa say sisteminə onu hissə-hissə bölüb qalıqlar tərs düzmək lazımdır ki, bizim cavabımız alınsın. Gəlin bununla bağlı bir dənə də misal işləyək. Tutaq ki, yazıram buradan. 26 onluq sayı sistemindədir. Keçəcəm buradan ikilik sayı sisteminə. Yenə eyni qayda həll olan sual tiplərindəndir. Gəl həll edək. Lap 26 olmasın, sonuç üstü olmasın, tək olsun ki, bu da belə maraqlı olsun. Lap belə deyək tutaq ki. Bu gəlin çevirək ikilik sayı sisteminə. Yenə də 25 bölünməlidir 2-yə. Təbii ki, alınır 12 dəfə. 12-ni vuram 2-yə, alınır 24. Çıxanda qalıqda alınır 1. 12 özü 2-yə bölünür. Bölürəm, alınır 6. 6 vur 2, 12-dir. Çıxanda qalır 0. 6 özü yenə 2-yə bölünür. 6-nı 2-yə bölürəm. Alınır 3. 3 vur 2, 6-dır. Yenə qalıqda alınır, çıxanda 0. 3 özü axı yenə 2-yə bölünür. 3-ü bölürəm 2-yə. Bir dəfə düşür. 1-i vurdum 2-yə 2. Həqiqdən qalıqda alındı 1. Tam hissə oldu 1. Alınan ifadənin tərsinə düzürük. Yəni, 1, 1, 0, 0, 1. Deməli, 1, 1, 0, 0, 1. Bu oldu 25 ədədinin ikilik sayı sistemindəki qarşılığı. Siz bunun özünü də çevirsəz təzədən onluğa, yenə alınacaq 25, heç bir fərq yoxdur. Deməli, nə oldu? Biz bayaq dedik ki, ikilik sayı sistemindən gedəndə onluq sayı sisteminə vurma tətbiq olunur. Amma əksinə onluqdan gedəndə ikiliyə bu qayda bölmə tətbiq olunur. Bunu bildiysə, indi bayaq ki, ifadə ki var idi, 8-dən gedirdi onluğa. İndi isə əksinə onluq sayı sistemindən gedək 8 hissətinə görə bizdə burada nə alınır? Buradan yazıram, tutaq ki, məsələn yazıram buradan. 76 onluq sayı sistemindədir. Gəlin bunu çevirək 8-lik say sisteminə. Diqqətlə baxırıq bu hissəyə. Bizim bu ifadəmizdə, yəni bu tipli ifadədə nə olmalıdır ki, bizdə bu ifadənin qiyməti alınsın? Diqqətlə baxırıq bura. Bunu biz əgər çevirəndə onluqdan 8-liyə, yenə də eyni qayda bölmə tətbiq olunmalıdır. Yazıram buradan 76 bölünsün 8. Bəs görək bizdə burada nə alınır? Diqqətlə baxın bu hissəyə. Əgər ki, biz bunu 8-ə böləndə görək nə alınır? Təbii ki, bunun içərisində 8, 9 da birləşir. 9 vur 8, 72-dir. Qalıqda alınır 4. Deyəcəyiz ki, indi axı, ay müəllim, burada 4 alınır, bildik. Burada da 9-dur. Elə bunun tərsinə düzək, cavab olsun 94. Xeyr, bu səhvdir. Çünki bu 9 özü həm də yenə də 8-ə bölünür. Deməli, nə oldu? Onda bu cür yazından sonra sevinib cavab yazmaq lazım deyil. Təzədən 9-un özünü yenə də 8-ə bölmək lazımdır. 9 8-ə bölünür. Təbii ki, içində bir dəfə yerləşir.
Biri vurdum 8'e, alındı 8. Qalıq da alındı 1. Deməli nə oldu? İndi baxırıq ki, artıq 1 özü 8-ə bölünmür. Deməli nə oldu? Bunu tərsinə düzürük. Alınır 1, 1 və 4. Deməli nə oldu? 76 8-i sayəsindən çevirəndə o 8-liyə alınır bizdə 1, 1, 4. Sualın cavabı alınır. Və yaxud da gəlin bundan birini də işləyək. Tutaq ki bizdə bayaq demişdik bunu çevirəndə 8-dən 10-a alınır 92. Gəl indi görək bəs tərs çevirəndə bu alınır mı? O yüzden yoxlayaq. Yazıram 92 10-luq sayı sistemində. Gəlin bunu çevirək 8-dən. Yoxlayıram 92-ni mən çevirəcəm indi 10-dan 8-dən və böləcəm. Diqqətlə fikir verin bu hissəyə. 92. Baxırıq ki bu ifadəmiz 8-ə bölünür. Düzdür. İndi 9-un daxilində 8 bir dəfədir. Yazıram buradan. Çıxanda alınır 1. 2 düşdü bura. 12-nin daxilində 8 neçə dəfə yerləşir? Təbii ki, neçə dəfə? 1 dəfə. Biri vurdum 8-ə alındı 8. Qalıq da alındı 4. Bu dursun kənarda. Amma, mən baxıram ki, indi bu 11-in daxilində də 8 var axı. Təzədən bunu bölürəm 8-ə. Bir dəfə düşür. Biri vurduq 8-ə alındı bizdə 8. Çıxan da alınır bizdə 3. Baxırıq ki, bu birin özü təzə 8-ə bölünmür. Bunları tərsinə düzürük. Alınır 1, 3, 4. Yəni 134 8-lik sayı sistemində. Baxın, bayaq bizdə o ifadəni çevirmişdik 10-luğa alınmışdı 92. İndi tərsinə qayıtdıq 8-liyə. Alındı həmən ifadənin elə özü. Deməli, nə olmalıdır? Bu tipli suallar bu qaydada həll olunur. Bunu yaddan çıxarmaq lazım deyil. Yaxşı, bu ifadəni bildiksə, son olaraq, gəlin, bayaqçı dediyimiz ki, var idi ya, 16-lıq sayı sistemin çevirdiyi 10-lıq sayı sisteminə. Gəlin, bunu özünü tərs çevirək, görək həmən ifadə alınır mı? Tutaq ki, məsələn, buradan yazıram indi mən. Məsələn, yazıram buradan 80. Bunu 10-luqdan çevirmək istəyirəm 16-lıq sayı sisteminə. Gəlin bax, görək nə alınır. Təbii ki, bu çevirəndə 10-luqdan 16-lığa eyni qayıtda 16-yı bölmək lazımdır. Bölürəm 80 bölünsün 16. Təbii ki, içərisində 5 dəfə düşür. 5 vuraq 16 alınır 80, çıxan da alınır 0. Baxın, 5 öz təzən 16-yı bölünmədiyindən elə oldu kimi qalır. Bunlar tərs düzürük. Alınır 5 ilə 0. Deməli nə oldu? 80 10-luqda çevirəndə 16-lığa alındı 50. Yaxşı, bu dursun kənarda. Və yaxud da, məsələn, mən burada indi yazıram bu hissəni. Tutaq ki, məsələn, yazıram 39 10-luq sayı sistemində. Bunu çevirmək istəyirəm 16-lıq sayı sistemində. Yenə də 39 bölünməlidir 16-ya. Gəlin bölək. Bu içərisində 16 bilirik ki 2 dəfə yerləşir. Çünki 2 vur 16 bizdə edir 32. 39-dan çıxanda 32-ni alınır 7. Baxıram ki 2 öz 16-ya bölünmədiyindən olduğu kimi qalır və bunlar tərsinə düzürük. Yəni alınır bizdə 27. Bu qədər sadə. Bəs yaxşı, əgər ki bizdə qalıq böyük olsa bəs nə edəcəyik? İndi o hissəyə gəldik çıxdıq. Tutaq ki məsələn mən buradan yazıram. Məsələn 93 10-luq sayı sistemində keçirəm 16-lıq sayı sisteminə. Yenə 93-ü bölürük 16-ya. Baxırıq. Bu içərisində 16 5 dəfə yerləşir. 5 vuraq 16 alınır 80. Çıxan da alınır bizdə 13. Baxırıq ki 5 özə 16-ya bölünmür. Elə qalır olduğu kimi. Bu tərsinə düzülməlidir. Çox adam götürür bunu, yazır 513 kimi. Və yaxud yazır 531 kimi. Bunların ikisi də səhvdir. Çünki biz bayaq demişdik ki, 16-lıq sayı sistemində 13 anlayışı yoxdur. Biz bayaq demişdik ki, 16-lıq sayı sistemində 13 D hərfi ilə işarə olunur. Deməli, nə olmalıdır? Bu ifadəni biz çevirəndə artıq 16-lığa 5 yazılır. 13 əvəzinə artıq D hərfi yazılır ki, çünki 13-ü biz şərti işarə kimi D ilə işarələmişdik. Əgər qalıqda 10 alınsaydı, biz artıq buna A deyəcəkdik, 11 alınsaydı B deyəcəkdik,
13 alınsaydı C deyəcəkdik. 13 alındı deyə biz artıq 13-ə D dedik. 14 alınsa Y, 15 alınsa F deyəcəkdik. Bunu yaddan çıxarmayın. Yaxşı, bununla bağlı gəlin. Bir dənə nümunə işləyək. Tutaq ki, buradan yazıram. 130, məsələn, belə olmasın. Olsun, tutaq ki, 140. Onluq sayı sistemində bunu çevirmək istəyirəm 16-lığa. Gəlin, bunu çevirək. Diqqətlə baxın bu hissəyə. Bu cür ifadə çevirəndə yenə də 16-ya bölmək lazımdır. 140-ı 16-ya bölürük. Təbii ki, bunun daxilində 16-ya biz bilirik ki, 8 də birləşir. 8-i vuruq 16-ya alınır 128, çıxan da alınır 12. İndi baxırıq 8 artıq 16-ya bölünmür. Bu tərsində yazılmalıdır. 8-i yazırıq. Artıq 12 yazılmır. 12 əvəzinə bayaq dediyimiz kimi C deyilir. Yəni olmalıdır artıq 8C. Bunu yaddan çıxarmaq lazım deyil. İndi yaxşı. Bununla bağlı gəlin. Sizə bir nümunə də göstərim. Tutaq ki, mən buradan yazıram. 420. Onluq sayı sistemində. Gəlin bunu çevirək 16-lıq sayı sisteminə. Bayaq dediyimiz kimi bu 16-ya bölünməlidir. 42-nin daxilində 16 biz bilirik ki, 2 dəfə yerləşir. 2 vur 16, 32-dir. Çıxanda alındı 10, 0 da düşdü bura. İndi 100-ün daxilində 16. Biz bilirik ki, təbii ki, 6 dəfə yerləşir. 6-nı vurdum 16-ya, alındı 96. Çıxanda qalıqda alınır 4. 4 qalsın yaddaşda. 26 öz axı 16-ya bölünür, təzədən yenə bölürük. Təbii ki, içərisində bir dəfə yerləşir. Biri vurduq 16-ya, alındı 16, çıxan da alındı bizdə 10. Bu dursun kənarda. Bir artıq 16-ya bölünmədiyindən qalır olduğu kimi. İndi baxın, bu tərsindən düzülməlidir. Biri yazdım. Bayaq dediyək ki, 10 yazıla bilməz. 10 əvəzinə A yazılmalıdır. A-nı yazdım, 4 də yazdım bura. Alındı 1A4. Baxın. Bayaq göstərmişdik, 1A4-ü çevirəndə 16-dan 10-luğa alınmışdı 420. Tərzdən çevirdiyi əksinə, bunu çevirdiyi 16-lığa alındı 1A4. Yəni ki, uzun sözün qısası, hansı ədəd çevriləndə əksində yenə də özə alınmalıdır. Yaddan çıxarmırıq, ümumi təkrar keçəyində üzərindən say sistemləri 2 hissəyə bölünür, mövqeli və mövqesiz say sistemləri. Mövqesiz say sistemlərinə Rum və yaxud Roma rəqəmləri aiddir. Mövqeli say sistemlərinə isə 2-lik, 8-lik, 10-luq və 16-lıq say sistemlərinə aid elədik ki, 10-luq say sistemi əsas say sistemi oldu, 2-lik say sistemi isə kompüterdə istifadə olunan say sistemi oldu. Və dedi ki, 2-lik, 8-lik, 16-lıq, yəni digər say sistemlərindən 10-luq say sistemi gələndə vurma tətbiq olundu, əksinə 10-luqdan gedəndə isə göstərdiyimiz kimi bölmə tətbiq olundu. Əziz tələbələr, sizə dediyim bu bütün qaydaların hamısını bircə-bircə öyrənməlisiniz ki, kitabımızın testlərini çox rahat işləyə biləsiniz. Kimə də nə aydın olmasa mütləq mənə yazsın, mən yenidən sizə köməkli göstərim. Və sizlər eyni qaydada kitabımızı açıb, yəni mənim sizə göndərdiyim kitabı açıb, həmən kitabdan da testləri özünüz işləyərək, vərdiş yaradaraq, yenidən də bu misalların həllərini özünüzlə işləyib, öyrənə bilərsiniz. Yaxşı əzizlərim, bu qalışınız olsun, sağ olun.